Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki qurumlardan biri ləğv edilir, üçü isə birləşdirilir. Prezident İlham Əliyevin imzaladığı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin strukturunun və idarə edilməsinin təkmilləşdirilməsi ilə bağlı tədbirlər haqqında fərmanda belə əksini tapıb. Sənədə əsasən Nazirliyin Əmək və Sosial Problemlər üzrə Elmi Tədqiqat və Tədris Mərkəzi ləğv edilir. Eyni zamanda Nazirlər Kabineti Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun nəzdində yetkinlik yaşına çatmamış görmə imkanı məhdud şəxslər üçün bərpa mərkəzi, baxımsız, kimsəsiz və sosial təhlükəli vəziyyətdə olan yetkinlik yaşına çatmayanlar üçün sosial sığınacaq və reabilitasiya müəssisəsi və yaşayış yeri olmayan 18 yaşdan yuxarı şəxslər üçün sosial sığınacaq, sosial xidmət müəssisələrinin əsasında vahid qurumun yaradılmasını bir ay müddətində təmin etməli və bu barədə prezidentə məlumat verməlidir.